بسم الله الحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد İbn Abbas radiyallahu anhümanın hədisində qalmışıq, yəni şərhində Fəzillahə yaxfazkə, Allah səni qorusun, Allahı qor, Allah səni qorusun. Deməli, insanın həqiqətən rahatlığı, yəni ibadətdədir. Necə ki, bundan əvvəl buna dair məsələlər keçdi. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Bilal radiyallahu anhüə deyərdi ki, Ərihnə biz salati ya Bilal. Yəni, ey Bilal, bizi namazla rahatlandır. Yəni, iqamə ver, namaz qılaraq rahatlığımızı namazda tapaq. Yəni, insan deyil, necə namazla, zikirlə rahatlıq tapmasın. Və qeyd olundu ki, həqiqətən zikir insanın bədəninə qüvvət verir. Və həmçinin ona yardım edən, onun işlərini görən xidmətçi əvəzində olur. Və həmçinin insanın vaxtına bərəkət verilməsinə səbəb olur və eyni zamanda da digər dini işlərini də yerinə yetirməsinə bunun sayəsində müvəffəq olur. Necə ki, bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmə buyurur ki, İnnə fəraidə əv şəraiyəl İsləmi qad kəthurət əley. İslamın ayinləri, İslamın fərzləri artıq mənim üçündür çox oldu. Yəni, elə bir şey çoxaldı. Fəmurni bir şeyin ətəşəbbəthu bih. Mənə elə bir şey əmr et ki, ondan möhkəm yapışın. Qalə lə yəzəl lisənikəl rətbən bir zikrilləh. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dilin Allahı zikr etməklə islah qalsın. Və insanın dilinin və həmçinin sənin dilinin Allahı zikr etməklə islah qalması sənin digər dini əməlləri yerinə yetirməyinə sənə yardım edir. Və eyni zamanda da dünyavi işlərin də daha yaxşı yerinə yetirirsən o zikir sayəsində və buna görə də Fatimə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmdən xidmətçi istədiyi zaman o vaxt, yəni buğdadı, arpadı əl dəyirmanı ilə üyüdürdülər. O da sözsüz ki, qadınlar üçün ağır idi, məşəqqətli idi və bu işdə bir yardımçı olmaq üçün xidmətçi istəyir və yaxud da ev işlərini görmək üçün və Peyğəmbər sallallahu aleyhi və səlləm Fatimə və Əli radiyallahu anhuməni bundan da daha xeyirli olana yönəldir. Necə ki, Əli radiyallahu anhudan gəlir. Deyir ki, Şəkət Fatimətu ilə nəbiyyə sallallahu aleyhi və səlləm mə təlqa fi yedihə minər rəhə. Fatimə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmə o buğda və yaxud arpanı üyüdərkən qarşılaşdığı əziyyətdən Peyğəmbər sallallahu aleyhi və səlləmə şikayət edir. Fəutiyə bisəbiyin fəətəthu təsəluhu fələm tərəhu fəəxbarat bidəlikə Əişətə radiyallahu anhə və o vaxt döyüşlərdən əsirlər tutulduğu zaman və onları gətirilir və xidmətçi kimi istəyir ki, onlardan biri də özünə verilsin və gəlir və evdə atasını, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmi tapmır və bunu Ayşə anamıza xəbər verir. Fələmmə cəən nəbiyyü sallallahu aleyhi və səlləm əxbaratu. Peyğəmbər sallallahu aleyhi və səlləm gəldiyi zaman Ayşə anamız qızının dediklərini ona xatırladır, xəbər verir. Fəətənə və qəd əxadnə mədacıənə fəzəhəbnə linəqum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm gəlir və Əli radiyallahu anh deyir ki, artıq biz yatağımıza girmişdik və qalxmaq istədiyimiz zaman bizə dedi ki, alə məkənikumə, yerinizdə qalın. Fəcəə fəqa'ədə beynənə hətta vəcəddu barda qədəmeyhi alə sadri və gəlir və ikimizin arasında oturur və mən hətta deyir, onun ayaqlarının sərinliyini sinəmdə hiss etdim.
فقال الا ادلكما على خير مما سالتما اذا اخذتما مضاجعكما فسبحا 33 واحمدا 33 وكبرا 34 فهو خير لكما من خادم. Və sizə istədiyinizdən də daha xeyirli olanı göstərimmi, ona yönəldimmi? Yatağınıza girdiyiniz zaman 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah və 34 dəfə Allahu Ekber deyin. Və bu sizin üçün xidmətçidən də daha xeyirlidir. Deməli, yatdığı zaman bir kimsə bunu edərsə, və onun üçün daha xeyirli olur, daha növbəti gün fəal olur və həmçinin elə bil ki, xidmətçinin əvəzi olaraq ona qüvvət verilir. Yəni, bir nəfər, yəni iki nəfər əvəz etmiş olur. Bu da o zikrin, ixlasın və Allah Taalədən yardım istəməyin və duada onu təkləşdirməyin və ona yönəlməyin bərəkəti sayəsindədir. Deməli, sənin də həmçinin işlərində yardım edəcək kiməsə ehtiyacın var onu tamamlamaq üçün və bil ki, bu zikir də sənin işlərini həyata keçirmək üçün, tamamlamaq üçün ən böyük yardımçıdır, ən böyük səbəblərdən biridir. Və həmçinin iman əhli başqalarından yəqin və təvəkküldə də yəni seçilir və yaxud da seçilməlidir. Və Peyğəmbər s.ə.v-in sirasında da keçir ki, Uhud döyüşündə və orada Peyğəmbər s.ə.v-in yəni ön düşləri sınır və başı yarılır və dəbilqə Peyğəmbər s.ə.v-in şərəfli üzünə girir və oturaraq namaz qılır, hətta ayağa qalxa bilmir və həmçinin möminlər də olduqca yəni şiddətli müsibətə məruz qalırlar və onlar bədənlərində çoxlu, yəni qılınc yaralı, ən az yara olan 13 yarası olur. Və bu cür yaralarla yanaşı yenə onlar yəni döyüşə qalxırlar. Yəni bu da sözsüz ki, nəyin sayəsindədir? Həmən o zikrin, itaətin sayəsindədir. Və onlar döyüşə çıxırlar və düşmənlə yenidən qarşılaşırlar. Necə ki Allah Taala buyurur: "Əllədina qal lahumun nas innan nas qad cəmə'u lakum fəxşəvhum fəzadəhum imanan və qalu hasbunallah və ni'mal vəkil." O kəslər ki, insanlar onlara dedikləri zaman, insanlar sizə qarşı qoşun toplayıb onlardan qorxun. Bu, onların imanını daha da artırdı və dedilər ki, Allah bizə yetər, o nə gözəl vəkildir. Fənqaləbu bi ni'mətin minəllahi və fadlin, ləm yəmsəsum su'un və attəbə'u ridvanəllah və Allahu zu fadlin azim. Onlar, yəni Allah Teala tərəfindən nimət və Allahın lütfü sayəsində qayıtdılar. Onlara heç bir pislik toxunmadı və onlar Allahın razılığına tabi oldular və Allah Teala böyük lütf sahibidir. İnnəmə zəlikumuş şeytan. Yuxavvifu əvliyəəh, fələ təxafun və xafun in kuntum müminin. O şeytandır, o şeytandır. Öz dostları ilə sizi qorxudur. Yəni, öz dostlarını sizin qəlbinizdə, sinənizdə böyük və uca göstərir. Fələ təxafun, onlardan qorxmayın, məndən qorxun, əgər siz möminsinizsə. Və qeyd olundu ki, bundan əvvəlki dərslərdə, Allah Teala'nın qulunu qoruması iki növdür. Birinci, Allah Teala insanın, qulunun dünyavi məsləhətlərini, mənfəətlərini qoruyur. Yəni, onun bədənini, evladını, ailəsini, malını qoruyur. Necə ki, Allah Teala Ər-Rəd surəsi 11-ci ayədə buyurur: "Ləhu muaqqibatu min beyni yədeyhi və min xalfihi yahfazunahu min əmrilləh." Onu, yəni insanı öndən və arxadan təqib edən mələklər vardır. Allahın əmri ilə qoruyurlar. İbn Abbas radiyallahu anhümə deyir ki, onlar Allahın əmri ilə qoruyan mələklərdir. فَإِذَا جَاءَ قَدَرُ اللَّهِ تَخَلَّوْ عَنْهُ Amma qədər gəldiyi zaman onlar da çəkilirlər. Qədər gəldiyi zaman onlar da çəkilirlər. Deməli, insanı qoruyan mələklər, bu cür Allah Teala mələklər təyin etmişdir insanı, yəni qorumaq üçün. Hətta bəzi
həkimlər deyirlər ki, belə baxanda ətrafda yəni çoxlu, yəni yoluxucu mikroblar var. Yəni insanların yəni xəstəliyə tutulması üçün olduqca çoxlu səbəblər var. Amma bununla yanaşı görürük ki, insanlar bu qədər xəstəliklərə tutulmurlar. Amma onlara təəccüblü gəlir. Amma biz isə artıq bu ayələrdən bilirik ki, insanı o həşəratlardan, mikroblardan, tozlardan qoruyan da mələklər vardır. Demək, ikinci qorumaq isə, ikinci növ Allah Tealənin insanın dinini və imanını qorumasıdır. Bu ikinci növ daha şərəflidir. Yəni, Allah Teala dünyada ikən qulunu azdırıcı şübhələrdən və şəhvətlərdən, haram şəhvətlərdən qoruyur və ölüm anında da küfrə düşməkdən və yaxud da qəzəblənməkdən, etiraz etməkdən qoruyur. O da nəyə görə? Dünyada ikən Allah Tealəni, Allahın əmrlərini, qadağalarını qoruduğuna görə. Deməli, ən şərəfli qoruma, yəni bu ikincidir. Amma insanlar daha çox birincini düşünürlər. Çox vaxt çalışırlar ki, onların bədənləri qorunsun, evladı, ailəsi qorunsun. Amma daha mühüm olan insanın dininin, imanının qorunmasıdır və xüsusən də ölüm anında qorunmasıdır. Çünki İbn-i Qayyim Rahimullah buyurur ki, ölüm anı yəni elə bir andır ki, yəni insanın tamamilə taqətdən düşdüyü, zəif düşdüyü bir andır və şeytanın da bütün gücünü toplayaraq insanı azdırmaq istədiyi andır. Və bilir ki, axır anlardır və bütün gücünü toplayır ki, yəni o anda, axır anlarda insan küfrə düşsün, küfrə düşsə əbədi cəhənnəmi qazanır, Allah qorusun və yaxud yəni, etirazla qarşıladısa və bu da cəhənnəmi qazandıran əməldir, yəni küfr olmasa. Deməli, buna çalışır. Bu düşmən, məlun buna çalışır. Allah qorusun, yəni Allah Teala hər birimizə gözəl sonluq nəsib eləsin. Allah razı olsun, salamlayıq. İxlasla.com saytı tərəfindən təqdim olundu.